Bir neçə gün öncə Nazirlər Kabineti yanında operativ qərarca ölkədə koronavirus pandemiyasına yoluxanların sayının artmasını nəzərə alaraq xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi ilə bağlı qərar qəbul edib. Qərara əsasən iyunun 6-sı gecə yarıdan 8 iyun saat 06:00-a qədər vətəndaşların küçəyə çıxması qadağan edilib. Bununla yanaşı bütün ictimai yaşa məkanlarının, market və apteklərin, eyni zamanda ictimai nəqliyyatın da fəaliyyəti dayandırılıb. Baku TV-nin əməkdaşları gecə saatlarında paytaxtın müxtəlif küçələrində müşahidələr aparıb. Günün pik saatlarında avtomobillərin sıx hərəkət etdiyi küçələr boş qalıb. Ətrafda yalnız xidmət aparan polis əməkdaşlarını görmək arabir əsən küləyin səsini eşitmək olur. Halbuki çəkiliş apardığımız ərazilərdə adi günlərdə avtomobillərlə yanaşı insan tıxacı da yaşanırdı. Bura paytaxtın Yusif Səfərov küçəsidir. Dayandığımız bu yolda günün istər pik saatlarında, istərsə də digər vaxtlarda avtomobillərin sıx hərəkətini görmək olurdu. Lakin Nazirlər Kabineti yanında operativ qərarca son günlər koronavirusa yoluxma hallarındakı artımı nəzərə alaraq sərtləşdirilmiş karantin rejimi tətbiq edib. Bununla da avtomobil və piyadaların küçəyə çıxması qadağan olunub. Belə olduqda isə küçə və prospektlər boş qalır. Yerli və xarici turistlərin ən çox getdiyi küçələrdən biri olan Nizami küçəsi, belə demək mümkünsə, kimsəsizliyin səssizliyində boğulurdu. Qeyd edək ki, sərt karantin günlərində yalnız fəaliyyətinə icazə verilən bir sıra idarələr icazə e-tregovaz portalında qeydiyyatdan keçməklə məhdud sayda işçi ilə işləyə bilər. Kamil Əmirli, Orxan Hüseynzadə, Baku TV.